Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri Binəqədi yolunun üstündə 6 sot torpaq sahəsində 2 mərtəbəli həyət evimiz çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Evin yan tərəfində, arxa tərəfində yer var, baxaq buradan. Həyətdə sanitar qovşağıdır. Evin arxasına da keçmək olur. Həyətdə yaşıllığı var. Bağ hissəsidir, həyətə giriş. Baxaq bu hissədəndir. Geniş həyəti var. Bura qarajıdır. Birinci mərtəbənin dəhlizidir. Bura biraz əvvəl göstərdiyim qarajdır. Komba aparatı bu hissədə quraşdırılıb. Solda qonaq otağıdır, iri qonaq otağı var. Bura mətbəxidir. Mərtəbə arası monolit betondur, kolonlarla inşa edilib. Pilləkən də monolit betondan yığılıb. Bura ikinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə bir yataq otağı, iri yataq otaqlardır. Bura ikinci yataq otağı. Real alıcıya qiymətləndirmə olacaq. Bura sanitar qovşağıdır ikinci mərtəbəni. İkinci mərtəbədə üçüncü yataq otağı. Bu yataq otağına balkona çıxışı var. Bura dördüncü yataq otağı. Marklamaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də satışdan vəkiliniz varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.